Gözünüz aydın Azərbaycan xalqı. Axır ki bu şad xəbər də gəldi. Hər kəsin gözlədiyi şad xəbər. Zəhmət olmasa videoyu maksimum bəyənə atın. Erməni dığaları şikayət atmasın. Xəbər hər kəsə çatsın. Müzəffər Azərbaycan ordusu döyüş meydanında yeni qələbələr qazanır. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev Şəhidlər Xiyabanında Azərbaycan xalqına müraciətində deyib. Dövlət başçısı bildirib ki, Azərbaycan ordusu Şuşa şəhərini işğaldan azad edib. Ermənistan Müdafiə Nazirliyinin rəsmisi Artsron Ovanisyan Azərbaycan ordusunun Şuşa istiqamətində uğurlarını etiraf etmək məcburiyyətində qalıb. Oxu24.com xəbər verir ki, bugünkü briefingdə Ovanisyan Şuşa ətrafında ağır döyüşlərin artıq 3 gündür davam etdiyini bildirib. O, Azərbaycan ordusunun yeni qüvvələr cəlb etdiyini, bəzi mühüm mövqələri ələ keçirdiyini deyib. O, Şuşada ağır məğlubiyyətə uğradıqlarını bu sözlərlə etiraf edib. Hər şeyə rəğmən panikaya düşmək olmaz. Biz geri çəkilsək belə, gələcək qələbələr naminə döyüş qabiliyyətini qoruyub saxlamalıyıq. Qeyd edək ki, bundan öncə Le Monde erməni ordusunun Şuşa ətrafında darmadağın olduğunu yazıb.